Riştaşımızı bəli, pişirmək üçün aziz tamaşaçıların xidmətinə nə eləyək? Öyrədək. Öyrədək. Bu axın təcrübə edək. Bu günlərdə daha çox nəzirlər riştaşı olar, bəli. Sarış ilə olar. Bəli. Belə bir aşlar. Mərci pulu olar, toq pulu olar, ziriş pulu olar. Bəli. Amma daha çox yaygını elə aş olur. Bəli, aş ola bilər. Yaxşı, nələr lazımdır? Bu günkilər nələr? 250 qram. Noxud gətirmişək. Nəzdiki 350 qram mərci gətirmişəm. Mərcimək 350 qram. Soğan və sarımsaq qızarılmış gətirmişəm. Bəli. Hər birindən, əzizlər, hər nə qəd iyindən ya yeməyindən xoşu gəlir. Xoşları bunu gəlir. Bunu tökə bilərlər. Bəli. Lubiyamız da vardı 250 qram. Səbzi aşımız vardı, geçiniz. Var. Və istvinaz, geçiniz, tərə, şəmbəli ilə. Bir az şəmbəli, elə deyil. Bir yanda da ki, qurudumuz vardı. Burada da ki, riştəmiz vardı. Suyumuzu qoymuşuq, burada nə eləyir, qaynır. Azizlərin xidmətini arz edeyim. Eləyə bilərlə qələm suyundan qoysalar, aşları çox yeməliyorlar. Hər günkü deməyimdə və də toq suyundan çox yeməliyorlar. Və ekranda da görürlər lazım olan... Bəli. İndi bilax heç biri olmazdı, da bu xob, məmli sudan da istifadə eləyə bilərlər, nə eləyərlər, bilax gətirirlər, dadlı eləyərlər. Bəli, çox gözəl. Mən burada ədviyələri də görürəm, sarıkök, istot. Sarıkök, istot, bunları da əlavə eləyəcək. Xob, bilax əzizlər ki, istilə bizərə tundurlar, yəni azı tərələ eləyər, qırmızı biberdə eləyə bilərlər. Yaxşı. İlk olaraq nə iş görürük? Əvvəl iş görəcəyik, nəmlə, qabaqdan noxudumuzu. Bəli, siz pişiribsiniz. Mən... Əz dostlarımız, paxlalılarımızın hamısı burada pişib. Hamısını qabaqdan pişirmişəm. Əgər bunlar gərək qabaqdan, həmişə dediyimiz kimin qabaqdan bir günlə isladıb, nə eləyib, sulan dəyişəcəyik. Hətta üç dəfə dəyişməklə bunların əvvəl nəfqin tutma olar, təmizləmə olar. Və onlar da ki, xob, eləyə bilərlər, çox həssasiyyət vardır bir qaynadandan sonra, qaynadandan sonra yenə də onun suyunu nə eləsinə, döksünə. Noğudu tükəndən sonra nə eləyib, lubiyamızı tökəcəyik. Cənab Nəsar, bir nöqtə mənim nəzərimə gəldi sizə deyim. Ümumiyyətlə, həm mərciməyi qaynadanda, noxudu da, elə lubiyələri də, bir necə deyərlər, biraz... necə deyərlər, bir kəf olur, bir çirkli kəf gəlir suyun, köpük gəlir suyun üstünə. Elə bilirəm, elə bir dəfə qaynadıb suyun tökmək daha rəngini duru eləyir aşı. Həm rəngini duru eləyir, həm o kəf gəlmək, həm ki, buyururuq, nəfqidi, o nəfqidi. Bəli, bəli, o köpə də yaxşı olar, o qoymaz köpə. İndi onu tutandan sonra çox behtər olar, çünki o nəfqin qabağın həmin o bahis olur ki, ola. Bəli, arz edirəm xidmətinizə. Bunlar tökəndən sonra nə eləyirik? Tökək qaynayandan sonra mən qabaqdan mərcimin yarısını tökmüşdüm onun içinə loğabirinə. Yarısını da burada nə eləmişəm, saxlamışam. Bir azca aşım qaynasın, qaynayandan sonra nə eləyib? Bunu da ona əlavə eləyəcəyəm. Ondan sonra nənədaq düzəldib, qurudumuzu yamadı eləyib o, soğan moğanımız da ki, hazırdır. Əgər hazır olmasaydı, həmin olaraq əlindən ancaq verəcəkdir ki, işimiz qabağa düşübdü. Yenə də xidmətinizdə varam mənimlə. Gələcəm. Aşım burada özü üçün qaynırdı. Nə elədim? Mərcimləri mərcimləri də əlavə elədim. Ta onun canına da bizə nə elədim? İsti dəysin. Bir yandan nə elədim? Gətdim nənamı sarımsaqla qızartdım. Ələn nə iş görəcəyəm? Nənam da bu şəkillikdə qızarılıbdır. Bəli. Bu qızarılandan sonra nənamın yarısını aşıma sarımsaqla əlavə eləyəcəyəm. Göyərtlərimizi nə vaxt əlavə eləyəcəksiniz? Göyərtlərimizi təqribən 10 dəqə ya bir rüf qalanda axıra o moğa əlavə eləyirik ki, onlar da bir azca nə eləsin, özü üçün pişsin. Siz qıdalanma mütəxəssislərinin sözünü yerinə yetirirsiniz ki, deyirlər göyərtilər çox pişməsin, çox az hərarət görsün ki, xəsiyyətləri aradan getməsin. Ta onlar özü üçün nə eləyib, özü üçün orada pişəyəcək. Siz də rişələrimizi hazırlayırsınız. 3 ya 4 qismətə nə eləyir? Xurda eləyəcəyəm. Riş deyə bir babət, xamçam bir söz deyim. Əzizlər ki, hər bir şeyin tərif eləməyi bir özü üçün vardır, düzdür. Məsələn, qorma səbzəyə gətirib nə eləyib? Ləpə töhmə olmaz. Riş də aşçı deyir, nə mənə, onun riştəsi gərək çox olar.
Bəzi adam gətirirəm nəmunun hububatın, o noxul lubiyasını çox eləyir. Bunu danışmayın, tərifin əvəz eləyir. Bunun gələ hububatı az ola, rişdəsi gözə gələr. Gözə gələndən sonra çoxlu bunu yeməyinə nə, bu rişdələr ki, bu qəddədi, nə eləyib, gələk bunu ya içik, ya kamil salasan. Nə eləyib, qaşığında ki, gəli kamil gələ üstlə. Nəyin ki, gətirirlə, xurdu-xurdu eləyirlə. Amma uşaqlar da belə sevirlər. Qaşıqlarına gəlsin, dağılsın. Bu iri olmay, əzli, tərifi özürdür. Ona yem alır, biraz çətin olur da. Qaşıqdan sallanır o rişdə. Ancaq, tam Musəvi, pişəndən sonra, pişəndən sonra, onlar gözlər xoşlurlar, nə eləyib, həm xurdu ola bilər. Amma onlar ki, çox adam söylədi ki, o qaşıqda uzansın, gəlməyi, nə mənə, bir özür olmaq. Yaxşı. O hububatdan da ki, xanım Musəvi, sən də buyurdun, o hububatdan bir dəlili də o köpükləməyi nə, nədir? Hirsinə qaytarmaqdır. Hirsinə nədir qaytarmaq? Vəxti ki, o qabdan bu qaba tökülsən, ya isti sudan soğuk suya tökülsən, nəfqidən sonra o işi də vardır. O rəngini də. Hətmən deyə bilmərik ki, onun nəfqidir köpüklənib gəlib üstə. Amma onun, vəxti ki, biri... O birisi qabdan istəyir, o birisi qaba hirsinə tökək köpüklənir. Tənha nəfqi deyil. Yavaş, yavaş. Yəni, sürətlə tökəndə... Çox özümünü dedik ki, onun nəfqi vardır, onun nəfqidir köpüklənir. Azizlər hey gedib, onu qaynatmayanlar, yenə görə elə köpüklənir, təzdən... Yox, onda da xəsiyyətləri aradan gedir. O baxlarları da çox xəsiyyətləri var. Başımız amadədir. Bəli. Mən də bu göyçəllikdə... Bəziyibsiz. Bəzənmişəm. Bəli. Təqdim edirəm sizə və əziz tamaşaçılara. Çox gözəl, sizə təşəkkür edirik. Ki, vağam bugün əziz gün üçün. Bəli, biz də elə sizin bu hazırladığınız aşı da bu günə xüsusi olan bir nəzir aşı kimi adlandırırıq. Qəbul olsun nəzirinizdə, cənab-ı sarı. Sağ olun. Təşəkkür edirəm. Əziz tamaşaçılarımız. Bəli.